صلى الله على سيدنا ونبينا شفيع ذنوبنا محمد وآله الطاهرين. اللهم صل على محمد وآل محمد. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي برحمتك يا أرحم الراحمين. اللهم صل على محمد وآل محمد. Burada oturmuş bütün mümin kardeşlerimizi ve bizi dinleyecek mümin ve müminatı salamlayıram. Aleyküm selam. Allah her bir üzerinizi uygun hifz eylesin. Hakkı Muhammedin ve alihi tahirin. Allahümme salli ala Muhammed ve ali Muhammed. Bugünkü bahsimiz inşallah yeni bir bahsdir. Əhl-i Beytin haqqın bir nəfər bir kəlmə ilə, bir nəfər öz malı ilə, bir nəfər öz canı ilə, bacarığı ilə, qələmi ilə, səsi ilə fərq eləməz. Kim Əhl-i Beytin haqqın müdafiə eləsə və Əhl-i Beytə dəstək olsa, yəqin bilsin ki, Məqamat-ı Əsr və Hərəcdə Əhl-i Beyt əleyhimussalam Allahın izni ilə həmən o şəxsin yardımına, köməyinə yetişəcəklər biiznillah. Bu günləri də biz Əhl-i Beyt şiəsi olaraq bir mövzuya toxunacaq ki, həmən mövzu Ola bilsin deyirəm, mənim üçün təzədir, həmən mövzuya toxunun. Mövzu dəfələrlə müzakirə olunub, amma biz bugünkü yanaşacağımız səmtdə ola bilsin bu mövzuya yaxınlaşılmayıb. Bunu deyilməkdə məqsədim, yəni təzə mövzudur, yox, diqqətli olmaq üçün nəzər üzə çatdırıram və inşallah dərsdən sonra Suallar olsa mövzuya aid xidmətdə varım. Amma biraz dərs zamanı səbirli olmaq lazımdır ki, çünki adət eləmədiyimiz bir-iki məqama da toxunacam. İnşallah sual olsa dərsdən sonra müzakirə edir. Bismillahirrahmanirrahim. Birinci sual, Əhl-i Beyt kimdir? Bu mövzunu üləmalarımız, müştəhidlərimiz geniş şəkildə izah ediblər. Mən bir neçə hədis oxumaq istəyirəm təbərrük qəsdinə. Çünki bu hədislərin eşidilməsi özü də savabdır. Və mətninə də fikir verəcək ki, bizim etiqad elədiyimiz, arxasıca getdiyimiz Əhl-i Beyt əleyhimussalam kimlər? Şeyx Səduq Rəhiməhullah İkmal-ül-Din və Təmam-ül-Nəmə kitabında bu çapına 230-cu səhifə hədis 61-62 hər iki hədisin sənədi səhihdir. Bütün ravilərimiz də burada qeyd olunan ravilər hamısı düz danışan. Təbərrük üçün bir hədisin sənədini oxuyayım. Çün sənədin özünün də bir növ mənəvi təsiri vardır. Çünki silsilətdə zəhəb sənədi bəzi rivayətlərdə gəlib ki, dəlinin üstünə oxunsa, həmən dəli bir növ o qəflətindən oyanar. Həddəsənə Muhammed İbn-İl-Həsən İbn-Əhməd İbn-Valid radiyallahu anhu Şeyx Səduq deyir ki, mənə nəql eləyib hədisi Muhammed İbn-İl-Həsən İbn-Əhməd İbn-İl-Valid Şeyx Səduqun Demək olar ki, ən çox önəm verdiyi ustadlarından biri şeyxin İbn-İl-Valid bir növ ən çox və demək olar ki, ehtiqad məsələlərində şeyx Səduq üçün bir adamın sökəndiyi bir ustad. O da buyurur, həddəsənə Muhammed ibn Həsən əs-Saffar, Saffarın da əzəməti bəlli, ən Əhməd ibn Muhammed İsa,
عن حسين بن سعيد عن حماد بن عيسى إبراهيم بن عمر اليماني عن سليم بن قيس الهلالي ياخذ سليم وراويلرن همسنن وثاقسي ثابتتي روايه سندي معتبر سليم بن قيس الهلالي نقل امير امام عليه السلام عن امير المؤمنين علي بن ابي طالب عليه السلام قال Hazreti Aleyhisselam buyurur. İnne Allahe tebareke ve teala tahharana ve asamana ve cealana şuhada ala halkihi ve hucacan fi ardihi. Demeli Hazreti Aleyhisselam buyurur ki Allah Teala bizi paçladı. Allah Teala bizi inhiraftan şeytanın vesvesesinden onlardan koruyor. Ve cealena şuhada ala halqihi. Yarattığı mehluklar üzerinde Allah'ın şahidi ehli beytti. Ve hucacen fi ardihi. Ve yer üzerinde Allah'ın hüccetleri ehli beyt aleyhisselam. Ve cealena ma'al Kur'an ve ceala'l Kur'ana ma'ana. Kur'an'ı bizimle karar verdi, bizi de Kur'an'la karar verdi. Yani biz Kur'an'dan ayrılmalıyız, Kur'an da bizden ayrılmaz. Yani harda Ali aleyhisselam dedinse demeli Kur'an. Harda Zehra salamullah aleyha dedin demeli orada Kur'an. Harda Kur'an dedin orada Hazreti Ali aleyhisselam var. Harda Kur'an dedin orada Hazreti Zehra salamullahi aleyha var. Yani Kur'an ve Ehl-i Beyt elə bir məfhumdur ki, bunları biri digərindən ayırmaq özü günahdır və cinayətdir. Allah Resulü buyurur ki, La yəftəriqan, biri digərindən ayrılmaz. Lən yəftəriqan, biri digərindən heç zaman ayrılmaz. Bəndə gəlir, deyir ki, yox, bunlar nə olar? Biri digərindən ayrılır. O xətadır, iştibahdır. Biz Allah Resulünün əmrinə itaət edirik. Onun sözündən də çalışırıq çıxmaya. Allah Resulü buyurur ki, Əhl-i Beytlə Qur'an biri digərindən ayrılmaz. La nufariquhu və la yufariquna. Biz ondan ayrılmarıq, o da bizdən ayrılmaz. Hədisin sənədi səhih, mətni də səhihun və möhtəbər. 62-ci hədisin sənədi də möhtəbərdir. Fəqət gəlirəm məhəllə şahidə. Deməli, İmam Hüseyn əleyhissalam nəql edir? Su ilə əmirul müminin. Hazreti Ali əleyhissalamdan bir nəfər sual sorur. Ən mənə qavl Resulullah inni aleykumussalam muxallifun fikumus səqəleyin. Bir nəfər Hazreti Ali əleyhissalama sual verir ki, Ya Ali, Allah Resulü buyurur ki, inni muxallifun fikumus səqəleyin. Mən sizin aranızda iki ağır əmanət qoyub gedirəm. Bunun mənası nədir? Hazreti Ali əleyhissalama sual verilir. Mötəbər, səhih sənədli hədisdə. Görə Hazret nə cavab verir? Kitaballah və itrəti sizin aranızda iki ağır əmanət qoyub gedirəm. Allahın kitabı və itrəti. Rabinin sualı məhduddur. Mən il-itrət. İtrət deyəndə kimlər nəzərdə tutulur? Peyğəmbərin itrəti deyildikdə kimlər nəzərdə tutulur? İmam Əleyhisselam buyurur, Qalə, ən, mən, vəl-Həsən, oğlum Həsən, vəl-Hüseyn, oğlum Hüseyn, vəl-Əimmə, ət-tisə min vuldül Hüseyn və Hüseynin nəslindən olan 9 imam. Tâsi'uhum, mehdiyyuhum ve qâimuhum. Allahumma salli ala Muhammed ve âli Muhammed. Dokuzuncu onların mehdisidir, dokuzuncu onların qâimidir. La yufariquna kitaballah. Peygamber itreti Allah'ın kitabından ayrılmaz. Ve la yufariquhum. Ve Allah'ın kitabı da Peygamber itrətindən ayrılmaz.
hətta yəridu alə rəsulillah havdahu, hətta Allah rəsulunun hövzdə daxil olana qədər. Bu hədis müxtəlif kitablarda da gəlir, məsələn, Mahanil Əxbar Şeyx Səduqun, biz bu qədərlə kifayətlənək. Deməli, Əhl-i Beyt əleyhissalam dedikdə, Qurandan ayrılmayan bir cəmdir və Allah-u Teala onları qoruyur, Allah-u Teala onları bağışlayır. Bu, bizim kitablarımızda olan Əhl-i Beytin qısa tərifi. İndi bu müqəddiməni qurmaqda məqsədim var. İndi bu sualı verə gün sünni kitablarda ki, Əhl-i Beyt kim? Görək orada necə vəsb olunacaq? Deməli, Sahih Buxari 2-ci cilddə bu çapına Fatimə-i Zəhra kim? Səhifə 270-də deməli, bab mənaqib qarabət rəsulillah, Allah rəsulunun yaxınlarının fəzilət bölməsi, mənqabətu Fatimə, Fatimə salamullah əleyhanın fəziləti, qalən nəbiyyü, Peyğəmbərimiz Muhammed sallallahu aleyhi və aleyhi və aleyhi. Allahümme salli ala Muhammed və ali Muhammed. Fatimətu seyyidətu nisa əhlil cənnət. Fatimə cənnət qadınlarının neydi? Xanım, seyyidəsidir. Yəni cənnətli qadınlar, cənnət qadınları, fəzilətli xanımlar, onların ən üstünü və ən fəzilətlisi Allah Rəsulü buyurur ki, qızım Fatimə salamullahi əleyhə. Bu bir hədis. Deməli, Seyyidət Nisa əhl-i cənnət. Cənnət əhlinin seyyidəsi. İndi həmən sualı veririk, bir daha təzədən cavabı alırıq Səhih Müslümdə. Səhih Müslümdə bu çatına 955-ci səhifədə Bab Fadail Fatimə, Fatimə əleyhəssəlamın fəzilətlər bölməsi, deməli 98-99 nömrəli hədislər, ikisinin də mətni eynidir, fəqət bizə oradan lazım olan iki kəlmə vardır. Allah Rəsulü buyurdu, deməli, Əmə tarda ən təkuni, əmə tərdi ən təkuni seyyidət nisa əl-müminin əv seyyidət nisa hadihil ümmət. Deməli, Allah Rəsulü buyurur ki, ey Fatimə, sən müminlərin, müminlər, seyyidət nisa əl-müminin, müminlərin xanımlarının neysən? Seyyidəsisən. Bu bir. İkinci də, Seyyidə Nisa Hadihil Ummə. Biraz dairə böyüdür. Möminlər deyəndə məhdud kütlə nəzərdə tutulur. Amma digər bir kəlmədə gəlib ki, səhih hədisdə, bu ümmətin elə bir xanımlarının ən fəzilətlisi və ən uca məqamda olanı. Deməli, üç hədisimiz olur. Bir Seyyidət Nisa əhlil cənnət, bir Seyyidət Nisa il-müminin, bir də Seyyidət Nisa hazihil ümmət. Bu ümmətin Seyyidət Nisa xanımı. Deməli, qısa da olsa, Həzrət-i Zəhra salamullahi aleyhanın bu 2-3 kəlmədə tərifi kifayət edir. İndi başqa bir sualım var. Həzrət-i Əli əleyhissalam kim? Kəmaləddin və ətmam-ı nimədə oxuduq. Bizim öz kitablarımızda bəlli. Bu sualı verək və Müslümdən cavabı alaq görə Həzrət-i Əli əleyhissalam kim? Diqqət edin. Deməli, bu çatından 50-ci səhifədə hədisin nömrəsi 131. Diqqət edin hədisə. Deməli, Ən zirrin qalə Əliyyün əleyhissalam. Həzrət Əli əleyhissalamdan zirr adında bir rabi rivayət nəql edir. Həzrət Əli əleyhissalam buyurdu. Vəlləzi fələqəl həbbətə və bərəən nəsəmətə.
Fələqəl həbbə, həbbə yəni toxum. Fələqə bir şey iki yerə bölmək. Yəni toxumu bölür, içərisindən bitki çıxır. Bunu eləyən kimdir? Allah. And olsun toxumu bölüb içərisindən bitki çıxaran, yəni Allah. Və bərəən nəsəmə. Bərəə bi məna xələqə. Bərəə bari'ul xəlaiq, yəni xaliqul məxluqat. Bərəə yəni xələqə, yaradı. Nəsəmə, ərəb dilində insan və yaxud ərəb dilində belə deyir, insan o kullu ma yedubbu min zi ruh. Ruhu olan bu kainatda nə varsa ona nə demək olar? Nəsəmə demək olar. Deməli, indi biz fəzilətin götürək də insan və cinlər. İnsan və cinləri yaradan olan Allaha, bütün məxluqatları yaradan olan Allaha and olsun. İnnehu lə'ahdun nəbiyyir ummi. Ummi kəlməsi ərəb dilində iki məşhur məna verilmək olar. Bir mənası və ən məşhur mənası yazıb oxumağı bacarmayan insan. Məsələn, deyəndə ki, hada rəculun ummiyyun. Bu kişi ummidir, yəni yazıb oxumağı bacarır. Və bir mənası da Quran və hədislərdə fərq edir. Məkkə şəhərindən Məkkəli olan şəxsə deyərlər ummi. Çünki Məkkənin bir adı da Ummul Qura. Ummul Qura. Qura qəryənin cəmi, yəni kəndlərin anası. Ana kənd Məkkədir. Məkkədən kim olsa ona deyərlər nə? Ummi, Xorasani, Bad, Kübeyi, filani, filani yerə mənsub olanda belə bir kəlmə istifadə olunur. İndi burada həzrətin məqsədi Peyğəmbər yazıb oxumağı bacarmayandır və yaxud Məkkə şəhərindən olandır. Onu inşallah bir bəhsimiz olacaq ki, Peyğəmbər o 28 dənə hərfi əzbər yadında saxlaya bilib yayıb. Yəni, bütün Quranı əzbər bilib, amma 28 də hərfi yadında saxlaya bilmir ki, o tığının üstündə 2 dənə nöqtə olur, ya 3 dənə olur və yaxud altında olur. Yəni, mənim baxışım bu mövzuya biraz fərqlidir. Baxmayaraq ki, böyük ülamalarımız başqa fikirlər də söyləyirlər. Əla kulli hal onu saxlayalım vaxtına. Deməli, İnnehu ləəhdin nəbi əl-ummi. Məkkəli Peyğəmbərin mənə olan vəsiyyətidir. Həzrət Əli əleyhissalam and içir. And olsun Allaha, bu sözü mənə kim deyib? Allah Rəsulü Muhammed sallallahu aleyhi ve sellem. En la yuhibbeni illa mu'min ve la yabğıdani illa münafiq. Məni yalnız və yalnız və yalnız sevsə, kim sevər? Mümin. Yəni, mənim sevgim nədir? İman. Məni sevməz yalnız və yalnız və yalnız kim? Münafiq. Yəni, mənə nifrət nədir? Nifaq, münafiqlik. Yəni, biz deyəndə ki, Əli əleyhissalam qəsimun cənnəti və nar, cənnət və cəhənnəmi böləndi, məqsədimiz o deyir ki, Həzrəti Əli əleyhissalam durur cənnətin qapısında, cəhənnəmin qapısında, sənə olmaz, sənə olar, sənə olmaz, sənə olar və yaxud buna izin kağızı verir, daxil ol cənnətə, buna kağız verir, o daxil olmur. Yox, belə deyir. Məqsədimiz budur ki, Həzrəti Əli əleyhissalamı Allah Rəsulü, Allahın əmri ilə iman və küfür üçün meyər olur. Əgər bir nəfər özün yoxlamaq istəyirsə ki, mən iman əhliyəm və yaxud nifaq əhliyəm və yaxud birini tanımaq istəyirsə ki, bu iman əhlidir və yaxud nifaq əhlidir, onu bir növ Həzrəti Əli əleyhissalamla yoxlamaq lazımdır. Əgər məhəbbəti oldusa, məhəbbət dildə döyür, ha? İstəyən insan əgər, sevilən insan əgər suya düşsə,
Sevən onun arxasıyla ya özün atar, ya bir ip uzadar, ya bir çubuq uzadar ki, çıx oradan qırar. Amma kənarda, sahildə durub, ağlayıb sızlamaqla ki, mən səni sevirəm, mən sənə məhəbbətim var, sən çox gözəl insansan, o da boğulur, sən də heç nə eləmirsən. Məhəbbət fəqət dildəki deyil. İnşallah ona da vaxtında qaydar o. Deməli, bu hədis Həzrət Əli əleyhissalamın fəzilətində qeyd olunmur. Düz gətirilib kitabın əvvəlinə və elə bir yerə salınıb ki, oxuyan da fikir vermir ki, bu Həzrət Əlinin fəzilətidir ya fəzilətidir. Amma bu hədis elə bir böyük mahiyyətə malik olan bir hədisdir ki, imanla küfri şəxs olur onun üçün meyyar. Özü də sünnünün ən mötəbər mənbəsində səhih müslümdə. Deməli, cavabımızı aldıq. Həzrət Əli əleyhissalam nifaqla imanın ölçüsü. İndi bizim üçüncü sualımız da var. Abbas ibn Abdülmuttalib, Peyğəmbərin əmsi olan Abbas. Peyğəmbərin əmsi olan Abbas. Bu kimdir? Bu şəxs kimdir? Hamınızı eşitmişsiniz, Peyğəmbərin əmsidir və iman gətirən əmlərindən biridir. Onlar hamısı öz yerində. Bu günləri geniş də olmasa, kifayət qədər bu şəxsin haqqında məlumat veriləcək və bu üç sualın cavabı bizə bəlli olandan sonra xanım Zəhra kimdir bildik, Həzrət Əli əleyhissalam kimdir bildik və Abbas kimdir, onu da bilək, geniş də olmasa, sonra gələcək mövzumuzun əsas hissəsinə. Orada sizə bəlli olacaq ki, mövzu nədən gedir. Deməli, diqqət edək. Salavat çəkirin Muhammed və Muhammed. Allahumma səllə alə Muhammed və alə Muhammed. Bu bir növ rical, elmir ricala aid olan bir bəhsdir. Yəni, ola bilsin maraqlı olmasın, amma maraqlı olmasa da bu bir bilgi kimi, elm kimi gərək biləsiniz. Çünki elə bir mövzudur ki, yəni, Əhl-i Beytin haqqı aradan getməsinə icazə vermək olmaz. Diqqət edin, əziz qardaşlar. Deməli, bizim əsas bəhsimiz Seyyid Xoyi Rəhmətullah Əleyhin bir növ kitabından olacaq. Orada Seyyidimiz buyurur. Deməli, Mu'cəm Ricalil Hədis, Mu'cəm Ricalil Hədis Seyyid Xoyinin 10-cu cild tərcümə 6189. 6189 nömrəli hədisdə tərcümə-i halda Seyyid Xoyi buyurur. Deməli, Abbas ibn Əbdülmüttəlib kimdir, nəçidir, biraz haqqında məlumat verir. Sonra bir ola bilsin bəziləri razılaşmasın, amma bu həqiqətlə gərək biz barışaq. Peyğəmbər əmsi Abbas ibn Əbdülmüttəlibin haqqında bizim üləmalarımız bölünür iki hissəyə. Bir qisim üləmalarımız deyir ki, Abbas, Peyğəmbərin əmsi bu Abbas, Əhl-i Beytə yardımcı olur və onun bir ravi kimi hədis silsiləsində gəlməsi o rivayəti səhihliyidən çıxardır.
Yəni rivayət mötəbər olur. Məsələn, filan kəsdən, filan kəsdən, filan kəsdən Abbas ibn aleykümselam Əbdülmüttəlib hədisi nəql edir peyğəmbərə. Həmin bu hədisin hökmü nə olacaq? Hədis zəif sənəd. Niyə? Çünki Abbasın vəsaqəsi sabit deyil bizim rical alimlərimizin nəzərində. Mən ilk ibtidada biraz təəccübləndim Seyid Qoyunun bu rəyindən ki, Abbasın vəsaqəsi sabit deyil və əgər hədisin sənədində gəlsə, hədis zəif hesab olunacaq. Sonra özüm də araşdırma apardım, Seyid Qoyunun istidlalına bir əlavə, bir dəlil də mən bir tələbə olaraq indi əlavə edəcəm. İndi Seyid Qoyunun Mu'cam Ricalil Hədis 10-cu cild səhifə 253-də 53 və 54. Diqqət edin. Deməli, Abbasın haqqında hədislər bölünür iki hissəyə. Bir qisim hədislər Abbası tərifləyir, bir qisim hədislərsə Abbası məzəmmət edir. Deməli, bir qisim hədislər Abbası tərifləyir, amma bir qisim hədislərsə Abbası məzəmmət edir. Seyid Xoyi rical alimi ola-ola araşdırır, araşdırır, bəlli olur ki, Abbası tərifləyən hədislər ya mürsəldir, ya zəif-i sənəddir, bəzi ravilər məcğuldur. Tərifləyən hədislər arasında Seyid Xoyunun iştihadına əsasən bir ədəd olsun belə hədis Abbasın xeyrinə, Abbası vəsaqəsin, yəni düz danışan, Salman kimi, Abu Zər kimi, Miqdad kimi və s. digər səhabələr ki, onların vəsaqəsi sabitdir, onu bir növ ispat eləmək mümkün deyil. Niyə? Çünki o hədislərin hamısı zəifdir. Amma o rivayətlər ki, məzəmmət eləyir, zəifi də var və buna əlavə olaraq səhihi də var. Və rical alimi, yəni ravilərin tərcümə halın, ravilərin haqqında hökum çıxardan alim rəyi, yəni oturub özündən istixarə ilə filanla vermir. Araşdırır və onun araşdırması da qayıdır hara? Ya hədislərə, ya da ki, o ravilərin dövrünə yaxın olan alimlərin araşdırmalarına. Və indi həmən bu səhabənin haqqında rəvayətlər ki, tərifləyir, zəifdir, Seyid Xoyi hamısını araşdırır, onları bir-bir oxumağa lüzum görmürəm. Fəqət Seyid Xoyinin bir növ nəticəsini sizə qeyd edir. Deməli, hədisləri bir-bir gətirir, gətirir, gətirir və bu, hər bir hədisdə, məsələn, hansı ravi zəifdir, hansı hədis, məsələn, mürsəldir, hamısını qeyd edir. Mülaxxasul kəlam. Bütün hədisləri Seyid Xoyi yığır bir yerə, deyir ki, kəlamın xülasəsi, Abbas kimdir? Ənə Abbas ləm yəsbut ləhu mədh. Abbası tərifləyən bir hədis də belə sabit deyil. Və rivayətin kafi. Əl-varidə fi zəmmihi sahihətü sənə. Üsul kafidə, yəni rovdatul kafidə gələn Abbasın məzəmmət edən hədis sənədi səhihi sənəddir. Yəni Abbası tərifləyən hədislərin hamısı zəifdir, amma Abbası məzəmmət edən hədislərin bir qismi zəifdir və bir qismi də nədir? Səhihdir, mötəbərdir. Və alim də Abbasın haqqında fikir çıxardanda səhih və mötəbər hədislərə sökənəcək və rəyin olacaq, rəyi olacaq ki, Abbasın vəsaqəsi sabit deyil. Abbas, Salman kimi və digər vəsaqəsi sabit olan ravilərdən deyil. Və müəyyən kəlmələr də deyir, onunla vaxtı alır.
İndi bu alimlərin müqabilində məsələn bir hədis oxuyayım ki Abbası tərifləyən hədis. Uyun əxbar Rıza Şeyx Sədubun. Deməli, bu çapla 276-da 223 nömrəli hədis. Şeyx Sədub buyurur və bi isnadihi qalə. Öz sənədi ilə nəql edir. Onun öz sənədi 275-ci səhifədə 214-cü hədisdə qeyd olunur. Deməli, Muhammed ibn Ömer ibn Muhammed ibn Selam ibn Barra el-Ci'abi. Həmən bu ravi adı uzun da olsa bir adamdır. Bu ravinin vəsaqəsi sabitdir. Hətta buyurulur, min əkabiril əcilla və huvə fi ə'la dərəcatil həsən. Yəni, bu ravinin düz danışan olması, etibarlı olması sabitdir. Amma Həsən ibn Abdullah ibn Muhammed ibn Abbas el-Razi el-Tənimi həmin bu ravi sənədi məchuldur. Bu ravi məchul olduğuna görə Abbasın haqqında mədh, yəni tərif etibarlı ravilərdəndir, sübut eləmək mümkün deyil. Bu ravi məchul olduğuna görə. Əgər bu ravi məchul olmasaydı, onda biz hökum çıxardacaqdır ki, Abbasın haqqında tərifləyən hədislər də var, məzəmmət eləyən hədislər də var. İkisindən birini tərcih eləmək mümkün olardı. Amma bu Abbasın haqqında olan mövzu bir tərəfli gedir. Bir qütübdə araşdırılır. Tərifləyən hədislər zəifdir, məzəmmət eləyən hədislər isə möhtəbərdir. Həsəni var, səhih var. İndi hədisi oxuyayım. Qalə Rəsulullah. Allah Rəsulu buyurur. Li Aliyin və Fatimə və Həsən və Hüseyin və Abbas ibn Abdülmuttalib və Aqib. Allah Rəsulu İmam Əliyə, Fatimə Zəhraya, İmam Həsədə və İmam Hüseynə və Abbas əmsi Abbasa və Həzrət Əlinin qardaşı Əqilə. Deməli, neçə nəfər oldu? 6 nəfər. Bu 6 nəfərə Allah Rəsulu üst tutur belə bir kəlmədir. Yəni, əgər sənədi səhih olsaydı bu rivayətin, Əqilin də, diqqət edin, Əqil özü də Həzrət Əlinin qardaşı olmağına baxmayaraq, onun da vəsaqəsi, etibarı sabit deyil. Deməli, Ənə hərbun limən harabakum və silmun limən salimun. Allah Rəsulu buyurur ki, kim sizinlə döyüşsə, vuruşsa, mən sizin tərəfinizdə olacam, o tərəfə qarşı vuruşacam. Və kim sizinlə xoş münasibətdə, sülh məramlı olsa, mən də hər iki tərəfə eyni baxışına baxacam. Yəni, sizin hərbiniz mənim hərbimdir və sizin silminiz mənim silmimdir. Yəni, Abbasla kim davaya girsə, elə bir kimlə davaya girir? Peyğəmbər. Əqillə kim davaya girsə, kimlə davaya girir? Peyğəmbər. Həsən, Hüseyin, Fatimə, Əli ilə kim hərbə girsə? Peyğəmbərlə hərbə girir. Kim onlara qarşı xoş münasibətdə olsa, silim və səlamla olsa, elə bir Peyğəmbərlə bu davranışdadır. Bu çox adları zikr olunan şəxslərin etibarın uca məqamını sübut eləmək üçün bir hədisdir. Amma hədisin sənədi zəif olduğuna görə rical alimi ixtiyarı yoxdur ki, səhih hədisi qoysun, qeyri səhihi götürüb səhihin üstündə hakim qərar versin. Deməli, və buna bənzər bir neçə hədislər də var. Tərifləyir Abbası və Əqili. Amma sənəd araşdırması aparanda görürsən ki, o rivayətlərin sənədi nədir? Zəifü sənəddir, mürsəldir və yaxud məchullarla olur. Amma məzəmmət eləyənlər sənədi səhihdir və yaxud da həsəndir. İndi bir məsələ var. Qeyd edəm.
Bizim Şiyə məzhəbində rical alimlərimiz Abbasla, ələl xüsus Abbasın haqqında iki hissəyə bölünür. Bir qisim deyir ki, düz danışan, etibarlı, ravidir, hədisin sənədində gəlsə, həmən o sənəd öz etibarını qoruyur, saxlayır. Salman, Abbas, Əbu Zər, Miqdad fərqi yoxdur. Ravi kimi, siqatun, səbtun, labtun, la işqala fi. Amma bir qisim alimlərimiz, Seyyid Xoyi və onun kimi bir neçə nəfər deyir ki, onlar Abbasın vəsaqəsi sabit deyil. İndi bizim qədim alimlərimizdən olan Əllamə Hillinin Xulasatil Əqval fi Mərifətil Rical. Rical kitabıdır, əlimdə olan ravilərin tərcümə halından danışır. Bu kitabın sirrini sizə açın və tələbələr də öyrənsin. Bax, götürəcəksən əvvəldən, axıra qədər adlardır, haqqında məlumatlardır. Bu kitabın bir sirri var. Xulasatil Əqval fi Mərifətil Rical. Bir sirri var. Sirr nədən? Kitabı müəllif bölüb iki qismə. O ravilər ki, kitabın birinci qismində gəlib, deməli, onlar hamısı mötəbər ravilərdir. O ravilər ki, kitabın ikinci qismində gəlib, onların hamısı nədir? Zəifdir, yalancıdır, filandır, filandır, filandır. Diqqət edin, yəni müəllif ravini gətirir, yazmır bu kimdir, nəçidir, düz adamdır, səhv adamdır, nasibidir, müvalidir, yazmır. Əvvəldən ki, şərtin qoyub birinci qismdə kimi gətirmişəmsə, onlar kimlərdir? Etibarlı ravilər. İkinci qismdə kimləri gətirmişəmsə, onlar hamısı nədir? Zəif ravilər. İndi bu kitaba baxanda, ikinci qismində Abbas İbn Əbdülmuttalib yoxdur. Abbas İbn Əbdülmuttalib haradadır? Birinci qismdə, deməli, səhifə 209-da Abbas adına 10 kişi başlayır. Deməli, Abbas Əşərət Rical, 676 nömrəli tərcümə, Abbas İbn Əbdülmuttalib əm Rəsulillah. Abbas İbn Əbdülmuttalib Allah Rəsulunun əmsi. Bu bir alim. Digər alim Şeyx Cəfər Sübhani ağamız. Allah bütün müştəhidlərimizin vücudunu hifz eləsin. Allah'ın içində olmaq şərtiylə. Mənim o Vəhhabi onsuz onlara çatası deyil. Onlar başa düşən deyil. Ha, nə cür başa salırsan başa düşməyəcək. Onların nə iradları mənim üçün maraqlıdır, nə onların fikri mənim üçün maraqlıdır. Əllamə Hilli vaxtında onların hökmün verib, ağalarının haqqında, onlar da elə ağalarının hökmündədirlər. Deməli, İbn-i Teymiyyə, Minhacil Kəramiyyə israf edir, çirnelir, vərəqləri doldurur, bir taya vərəq, bir neçə nüsxə gətirirlər şeyxin yanına, Əllamə Hillinin ki, sənə rəddiyə yazıb, götürür, baxır, bir dənə kəlmədir. Ləvkana yəi. Əgər qansa, lərədəddur, rəddiyə mən də verərdim. Çatmır. Yəni, yazsa da nədir? Çatmır. Misal, bu qısa misal edirəm siz üçün. Aleyküm səlam. Yazır ki, şiyələrdə 10 rəqəmi yoxdur. Onlar 10 rəqəmi ilə düşməndir. Qardaş, niyə? Çünki 10 nəfər cənnətlə müjdələnir, onlara görə şiyələr 10 rəqəmi, rəqəmlə düşməndirlər. Həmən bu adam gör nə qədər qafildir ki, buna nə rəddiyə verəsən. Əlində Minhacil Kəramə, Minhacil Kəramə Əllamə Hillinin şiyyədir də, 100 dənə 10 kəlməsi var orada. Əgər bunların 10 rəqəmi ilə düşmənçiliyi özündən uydurmasına var. Deyir, bunlar 10 demir, deyir 9 və 1. Yəni, buna nə rəddiyə verəsən, buna nə yazasan. Yəni, nə yazsın, yəni, belə insan iki kəlmə, özdə bu kəlməni şiyyə kitablarında yoxdur ya bu Əllamənin bu sözü. İbni Həcər nəql edir.
Əllamənin tərcüməyə halında. Xülasa vaxtında inşallah bir dəfə ona qayıdar. Yəni, onlar mənim üçün heç maraqlıdır. Öz mühitimiz. Və bizim mühitimizdə də elm tələbələri üçün hələ ki, mən şəraitin olduğunu görmürəm. Bir qisim insanlar var ki, ancaq elm tələbələrinin əyağın qazılarla məşğuldur, əyağının altı. Ki, qoy qabağa getməsin, qoy, necə deyərlər, inkişaf eləməsin. O klassik necə var, girdin məcidə, çıx get, səlamət, heç nə artırma, heç nə azaltma, fi amanillah. Nəstəvdi'ikə fi riayətihi. Və hal-hazırda bizdə belə bir müşkül var. Qoy tələbə sözün desin. Səhv olsa, səhv olsa, bilən və yaxud həmən o fənnin ustadı ədəblə, ərkanla həmən o tələbəni başa salsın. Burada heç bir qüsur və eyb yoxdur. Amma danışma, heç bir kəsə iradı bildirmə, elm də olsa onu gizlət, qoy səhv, batil, cəhalətlə gedək, bu düzgün fikir deyil. Diqqət edin. Əgər səhv eləsəm, mən razıyam, kimsə mənlə otursun bu mövzunu, bəhs eləsin və mən həmən adama yox deməyəcəm. Əksinə, xətamı başa sala bilsə, mən ona təşəkkür edəcəm və cəmin qarşısında bir daha təzədən deyəcəm ki, mən filan günü xəta eləmişəm, alimin fikrin başa düşməmişəm və filan kəs qardaşı məni başa saldı, cəzahullahu xeyrən cəza. Salavat zikr eləyə Muhammed oğlu. Allahümmə səlli alə Muhammed və ali Muhammed. Deməli, Ayətullah-ül-Ullah Şeyh Cəhfər Sübhanə ağamızın Əvva ələ əqaidi şiəl-imamiyyə. Şiyə etiqadı haqqında, şiyə məzhəbi nəyə etiqad edir? Şeyh xülasə olaraq bir cildli kitabda cəm edir. Kitabın adı da Əvva ələ əqaidi şiəl-imamiyyə. Deməli, Əl-məsələtül hadi əşər. 11-ci məsələ, ədalət-i sahabə. Səhabələrin ədalət mövzusu, 525-ci səhifə, şeyh buyur. 4-cü, keyfə yumkin inkar iman ələm minəs-səhabə. Deməli, sünni tərəfi, şiyyə tərəfin ittiham edir ki, siz bütün səhabələri səhərdən axşamacan lənətliyirsiniz. Şeyh də onlara rədd cavabı olaraq başa salmaq istəyir ki, başa düşəni, hə, təbii ki, başa salmaq istəyir ki, səhabələr bizdə bölünür üçüzdür. Və həqiqətdə də belədir. Az bir hissə, az barmaq sayıb. Onların zülümkar olması sabitdir. Və bir qisim səhabə 300-dən yuxarı ədaləti sabitdir. Eytibarı sabitdir. Və yerdə qalan geniş kütlə məcğuldur. Yəni, məcğulun haqqında heç kimin ixtiyarı yoxdur. Nə desin, Allah rəhmət eləsin, nə də desin ki, Allah lənət eləsin. Heç kimin ixtiyarı yoxdur. O şəxs ki, onun zülmü sabitdir, Allah Quranda nədir zalimçi? Allahın sözü ilə gedir. Gedmirsən, özün bilərsən. Amma o qisim ki, ədaləti və səqəsi etibarı sabitdir, dedim 300-dən yuxarı, tamam, onlara rəhməti oxu. Və Quranda təriflənən səhabələr də olardır. Allah onları rəhmət eləsin, Allah onları xatir, bizim günahlarımıza əhv eləmsiniz. Amma geniş kütlə, minlərlə səhabə ki, məcğuldu, onların haqqında biz şiyə məzhəbi heç bir söz demir. Suru heç bir söz demir. Xülasə mövzu budur. Amma mənim bu böyük ustada bir etirazım olacaq və elm əhli də məni başa salar ki, düz eləmirsən. Deməli, şeyh buyurur.
Səhabələrin, görkəmli səhabələrin imanına bir növ, kim inkar eləyə bilər onların imanını? Buradan başlayalım. Ma'a ittifaq kəliməti şiəti və sünnə alə ulubu şəhnihim. Şiə alimlərinin və sünnə alimlərinin kəlməsi ittifaq eləyirlər. Yəni, hamısı bir sözü deyirlər ki, bu adların, sadaladığım səhabələr uca məqamdadılar. Hər iki məzhəb deyir ki, bunlar nədir? Etibarlı, bunlar uca məqam sahibi olan ravidir. İndi görək kimlər. Əmsal, misal. Bilal-ül Həbəşi. Bizdə də təriflənir, sünnədə də təriflənir. Burada etirazımdır. Hicr ibn-i Ədil. Hicr ibn-i Ədil. Orada da səhabə, burada da səhabə. Uveysil Qarani. Uveysil Qarani. Hər iki tərəfdə. Malik ibn-i Nüveyrə. Bunun altından xət çəkirəm. Şeyxlə razılaşmıram bu məsələdə. El-məqtul zulmən alə yəd Xalid ibn-i Vəlid. Xalid ibn-i Vəlidin əli ilə zülm olunaraq öldürülən Malik ibn-i Nüveyrə. Şeyx deyir ki, həm sünni, həm şiyyə deyir ki, Malik ibn-i Nüveyrə uca məqam sahibidir. İndi mən dəlil təqdim eləyəcəm ki, bizdə uca məqam sahibidir. Amma onlarda mürtəddir, kafirdir. Kafirin nə uca məqamı olacaq? Səhv eləsən, elm əhli başa salar. Mən qabul edəcəm. Və Abbas ibn Əbdülmuttalib. Və Abbas ibn Əbdülmuttalib. Bu iki nəfərlə, bu şeyxin bu yazısında mən bir tələbə olaraq razılaşım. Şeyx deyir ki, şiyənin də, sünnünün də kəlməsi müttəfiqdilər ki, Abbas uca məqam sahibidir. Ya şeyxana, ya mövlana, ustad Seyid Xoyi bir zamanda yaşamışsınız. Seyid Xoyi deyir ki, Abbasın vəsaqəsi sabit deyil. Və orada başqa kəlmələr də var, onu da demirəm də, fəqət qısasın, uca məqam sahibi deyil. Uca məqam sahibi deyil. İndi hədisi oxuyacam Seyid Xoyunun dəlilini və Seyid Xoyunun dəlilinə bir dəlil də qoşacaq. Deməli, şeyx deyir ki, şiyyə də, sünnə də hamı bir ağızla deyir ki, Abbas uca məqam sahibidir, etibarlı şəxsdir, filandı, filandı, filandı. Şiyyənin hamısı bunu demir. Abbasın vəsaqəsi heç bir hədisdə mötəbər sənədlə gəlməyib, əksinə məzəmməti mötəbər sənədlə gəlir. Deməli, Abbas sünnüdə ittifaq olunur mötəbərdir. Onların kəlməsi birdir, öz rical elmlərinə uyğundur. Amma bizim rical elmində Abbasın vəsaqəsi hamıda bir deyil. Bir qisim üləmalarımızdan, məsələn, Əllamə Hilli birinci cilddə deyir ki, Abbas ibn Əbdülmüttəlib nədir? Siqətun, mötəbər şəxsdir. Və çox maraqlı bir burada mülahizə var. Deməli, kitabı təhqiq edən rical alimlərindən biri olan Şeyx Cavad Əl-Qayyumi. Əllamə Şeyx Cavad Əl-Qayyumi bu Əllamə Hillinin tərcümi halına bir haşiyə vurur. İki. Buyurur ağa. Deməli, Seyid Xoyi deyir ki, Abbasın vəsaqəsi sabit deyil və Əllamə Cavad Qayyumi də deyir sabit deyil. Nədir? Ləm yəsbut fi haqqihi mədh. Abbasın haqqında mədh, yəni tərif sabit deyil. Rəval Kuleyniyyü fil-qafi el-hədis 216 xizəmmihi rivayətən sahih hissən. Amma Abbasın məzəmməti haqqında furu'il-qafidə sahih hissənəd nədir? Hədis var. Kitabı təhqiq edən alim Əllamə Hilli ilə neyini barışmır. Bir Əllamənin bu iştihadı nədir? Xətadır.
Niyə? Çünki iddiasını sübut eləyə bilməz. Nə əllamə, nə də əllamənin deyə bu fikrini dəstəkləyən alimlər. Hədislər var, amma hədislər mədhi sübut eləyə bilməyəcək. İndi mən dəlillərimi təqdim eləyim. Görək, iddiada bir, yəni necə deyərlər, sökənəcək bir məsələ var ya, indi diqqət edin. Ravdatul Kafi, deməli Kafinin sonuncu cildi, 8-ci cild,